92, 93'ten çok ağır vaziyetti. Bak burada oturan oğlanlar hiçbirinin evinde bak 10 maaş pulu yok ki ailesine köreği asına varsın. O memem oğlu, daim oğlu, halam oğlu. O bir şey. Ha, belli olmaz akı. Ama yık yanına daim oğlu, emin oğlu, halam oğlu, dana boydadı bu oyunları. Yiyip yatsınlar ama biz acından kırılak. Olmaz böyle. Bir millet coşur, ev adamın kanını coştururlar. Olmaz akı, bir böyle millet sıkma olmaz. Yazıktı millet. Yani eğer bilmek istiyorsunuz, milletin vəziyyəti, obşub Azərbaycanın vəziyyəti ne gündədir? Burada gel bircə gün dayan, gör cəmaatın vəziyyəti ne gündədir? Allah'a and olsun millet acından qırılır. Mən ustayam, bak bu da elektrikəm. Mənim işim kardeş, ayda bir dəfə düşür. Mən neyle dolanmalıyam? Mənim üç oğlum var evde. Mən yetimçiliyle, zulümle uşağı böyücüdürəm, oğul böyücüdürəm. Bircə manat mənə vermir ki, gəl uşağı böyücüd. Mənə indi sabah deyəcək ki, ver uşağı əsgəri yaparım, verməyəcəm. Özümü öldürəcəm, özümü yandıracam, verməyəcəm. Mənə sosial düşür, tutaq ki, düşür mənə, hə. Mən onu düzəldə bilmirəm, qardaş. İtin zulmunu çəkirəm, sürünürəm, ayın bana, düzəldə bilmirəm o sosialı. Mən nə ilə dolanmalıyam? Mən yox, millət nə ilə dolanmalıdır? Millətə sevgi yaratmır, millətdən nifrət yaradır özünə qarşı. Olmaz axı bir-birə. Gün millətin nifrəti başlayır yuxarıdakılara qarşı. Olmaz belə. Şəxsən mən hazırlaşıram. İnsanın durum yoxdur. Şəxsən mən bu yaxınlarda hazırlaşıram. Şəxsən öz adımdan deyirəm. Vəsiqə düzəldirəm. Çıxıb gedəcəm bu ölkədən. Ha, yurt millət tərk eləmək istəyir. Ailəmi də götürəcəm, çıxacam gedəcəm bu ölkədən. Yaşanılası ölkədir bu ölkə. Vətəndaşdan imtina eləyirsən. İmtina eləyəcəm vətəndaşdan. İş var, bizə yoxdur. İş var. Hamıya var, bizə iş yoxdur. Kimin içindir işlər bu dəqiqə? İş o deyil, yuxarıdakılar üçün, bizim üçün yox. Öz qohumları üçün. Qohumları üçün, zadları üçün, bizə yoxdur. Gəlib içə baxdıran yox, bizə nəsər baxırlar? Bizdəki çörüklər kimi baxırlar ki, vəhşiklər olur. Onun üçün baxıb keçirlər, bağlamınca, andı olsun Allah. İnsaniyyətdə çıxardılar bizi. İnsaniyyətimiz yoxdur bizim. Polis qovursan. Hələ polis qovsun da polisin peşəsi qovmaq. Evlərə gedəndə də deyirlər ki, demə xalqlar dostluğuna gəlmə. Xalqlar dostluğuna adam yeyənlərdir. 9 milyon kağızdadır, onun 4-5 milyonu Rusiyada, Türkiyədədir. 3-4 milyon burada adam var. Bunun da 1-2 milyonu qoca uşaq, heç ona iş də lazımdır. 1-2 milyon burada əli ton var, onu da qoyub salıb küçələrə. Nə var ki burada? Qasın gizlər. Mən niyə durmalıyım bu körpənin altında? Fabrik, zavod, iş yeri açsın ki, bu gedim işləyim də. Bunu istəyirik biz, nə istəyirik ki? Ancaq biz nə deyək, bizə bir iş yeri açılsın ki, biz gedək işləyək də, evimizə, ailəmizə bir kez çörəklə aparaq. Yoxdur, cəmat niyə buradadır? Zavod fabriki söküb yerinə 16 mərtəbə tikəndə, bazar tikəndə, oranın işçiləri bir yerə yığışmalıdır. Bax, xalqlar dostluğundadır, o zabraqdadır, hər yerdə körpünün yanında durublar. Cəmatı aparsınlar, fəhlələr, hamısı ustadırlar, hamısı ağırla başına işləyən yaxşı ustadırlar. Keyfiyyət ustadırlar, aparsınlar, Cəbrail o hemen qayrışda alan yeri çiçinlər, ustadırlar, aparsınlar, işləsinlər. Bütün dənizin qırağın hamısı zəbd ediblər, hamısı rüşvətxorların obyektləridir. Kasıbları orada işə də götürmür. Bəs bunlar nətər yaşasın? Kendi zərbadan iki mavza qırıldı. Anı, iş var, yox. Ha, iş var, he, bizə yoxdur qardaş. Bizə qalan şordur, şor. Sənə şor da verən yoxdur, narahatın mı?